Hafta sonu icazə e-gov.az portalında 160 minə yaxın şəxs icazə verilib. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyindən verilən məlumatda bildirilir ki, 6 iyun gecə saat 12-dən 8 iyun səhər saat 6-ya dək məhdudiyyətlərin tətbiq edildiyi müddətdə fəaliyyətinə icazə verilən iş və xidmət sahələrində işləyən şəxslərin hərəkətinə işə götürən tərəfindən həmin şəxslər barədə məlumatlar elektron imzadan istifadə olunmaqla portala daxil edildikdən sonra yol verilib. 9218 dövlət və özəl təşkilat, o cümlədən hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslər tərəfindən 160 min civarında 159871 icazə qüvvədə oldu. Sistem dayanıqlı və fəaliyyət göstərir, təhlükəsiz formada fəaliyyət göstərir. Əgər növbəti belə fasilələr yaranarsa, karantində xüsusi karantin günləri elan olunarsa, sistem yenə də fəaliyyət göstərməyə tam hazırdır.